نعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد همشه دستlerimizi Allah Teala hamd sena ederek Peygamber sallallahu aleyhi ve selleme salavat getirerek başlayırız. Bu günlerden fırsattan istifade ederek həmçində o mübarək duana, o mübarək zikirlərin, hansı ki zilhicə ayının ilk 10 gününə xas olan, təşrik günlərinə xas olan dualardır, zikirlərdir. Allahu Akbar, Allahu Akbar, La ilahe illallah, Allahu Akbar, Allahu Akbar, ve lillahilhamd. Allah ən böyükdür, Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Həmd Allaha məxsusdur və həqiqətən də həmd Allaha məxsusdur və Allahdan başqa ibadətə haqqı olan məbud yoxdur. Və bu zikirdə bəzən 2 dəfə, bəzən 3 dəfə təkrarlanır rivayətlərin müxtəlifliyinə görə. Və sonra hamımız uca Allahın salamı ilə salamlayıb deyirik. Assalamu alaykum və rahmatullahi və bərəkətuhum. Və həmçinin əzəmətli Allaha həmd sənalar olsun ki, bizləri yenə bir araya gətirdi. Və uca Allahdan istəyirik ki, bu məclisimizi xeyirli, bərəkətli eləsin. Və bu məclisdən qalxarkən bizləri bağışlanan qullarından etsin. Və həqiqətən də elm məclisi mübarək bir məclisdir. Oranı mələklər əhatə eləyir. Və qalxarkən də mələklər tərəfindən müjdələnərək, bağışlanaraq qalxın deyə nida olunur. Biz bunu səs olaraq eşitməsək də, lakin yəqinliklə buna inanırıq. Niyə görə? Çünki heç bir sözü havadan olmayan, danışdığı yalnız vəhiy olan Muhammed sallallahu aleyhi ve sellem bunu bizə xəbər vermişdi. Və müminin də zaten əsas özelliklerinden biri odur ki, qeybə iman gətirsin. Qeybə iman gətirsin. Və Allah Teala Qur'an-ı Kerimdə müminləri tərifləyərək, böyərək buyurur ki, həqiqətən də onlar qeybə iman gətirərlər. Və bu da həmçinin Allah Teala tərəfindən böyük bir imtihandır, böyük bir sınaqdır ki, görə qeybə kim iman gətirəcək. İnsan məhdud ağlına mı sökənəcək, yoxsa həmin o uca Allah Teala tərəfindən və yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellem deyiləcək o xəbərləri təsdiq edəcək. Və həqiqətən də mömin təsdiq edən deməkdir, inanan deməkdir və ələxsus da qeybi məsələləri və yaxud da qeybi xəbərləri. Və bu günləri biz içində yaşadığımız bu mübarək günlər Allah Teala tərəfindən bizə böyük bir lütfdür, mərhəmətdir ki, bizləri bu günlərə yetişdirib. İkinci olaraq, bizləri bu günlərin ibadətlərinə hidayət edib. Bir var o günlərə yetişmək və bir var ki, o günlərdən yararlanmaq. Təbii ki, insanlar biri digərindən fərqlidir, hamı eyni dərəcədə yararlana bilmir o gündən. Lakin insan yetər ki, bilsin o günün fəzilətin və bacardıqca, gücü çatdıqca elmi daxilində, qüdrəti daxilində neynəsin o günlərdən yararlansın. Ona görə bir daha xatırladıram bu zikirləri çoxaltmaq. Allahu Akbar, Allahu Akbar, La ilahe illallah, Allahu Akbar, Allahu Akbar, ve lillahilhamd. Muhammed Salih Şeyh İbn Hüseymin rahmehullah buyurur ki, təsəvvür edin bir kəs 2 rükət Ramazanda namaz qılır. Söhbət nafilə namazda gedir. Və 2 rükətdə Zilhiccədə namaz qılır. Hansı əfsəldir Allah dərgahında? Hansı əfsəldir? Yox, o şeyh də elə sual verir və sonra özü cavab verir. Belə insan götürəndə öz hisslərinə uyaraq cavab verməyə çalışsa Ramazanda. Çünki biz Ramazanın fəziləti bu arada kifayət qədər eşitmişik. Lakin Zilhiccə Ramazandan daha fəzilətlidir. Zilhiccədə olan əməllər. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Mə min əyyəmin əl-əməlü salihu fihi əhəbbu ilə Allahi min həzihil əyyəmil əşr. Allaha ən sevimli olan əməllər Zilhiccənin ilk 10 günündə olan əməllərdir. Və sahabələr də bundan təəccüblənir. Çünki Ramazan da var axı. Sahabələr təəccübləri və bütün istisnasız olaraq bütün əməllər keçir burada. Allaha ən sevimli olan salih əməllər bu günlərdə olanlar. Sahabələr cihad barədə eşidiblər, cihadın fəziləti, əzəməti və cihadın çətinliyi barədə. Ona görə dərhal soruşurlar ki, "Vəl cihadu fi səbilillah ya Rasulullah?" Ey Allah Rasulü, Allah yolunda olan cihaddan da mı belə? Cihad hansı ki, zirvətü sənəmil İslam. İslamın ən uca məqamıdır cihad. İslamın ən uca məqamıdır. Ona görə onu soruşurlar. Deyirlər, ey Allah Rasulü, Allah yolunda olan cihaddan da mı belə üstündür? Zilhiccənin ilk 10 günündə olan salih əməllər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, vəl cihadu fi səbilillah. Hətta Allah yolunda olan cihaddan da belə üstündür. Təsəvvür elə, İnsan gedir Allah yolunda vuruşur, ya şəhid olur, ya
o döyüşün fəzilətin götürür, mücahidliyi fəzilətin götürür. Təsəvvür elə bu dünyada olan əməllər həmin o mücahidin əməlindən də böyükdür. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem bir kişini orada istisna edir. Bir əməl sahibini istisna edir. Buyurur ki, illə raculun xaracə bimalihi və nəfsihi thumma ləm yərcə min zəlikə bir şey. O kişi istisna olmaqla, o kəs istisna olmaqla ki, adam malıyla və canıyla çıxır, yəni nəyi varsa götürür, təsəvvür edir, yəni təkcə canı ilə getmir. Adətən insan gedəndə nəyə inə bir balalarıma, evlatlarıma falan şeylər qoyum ki, mən ölsəm, şəhid olsam, balalarıma ehtiyaclı qalmaz. Ancaq bu adamın Allaha təvəkkülü o qədər böyükdür ki, cihada olan həvəsi maraq o qədər böyük ki, hər şeyini götürür, özü ilə aparır. Və gedir, malı da orada xərclənir, canı da orada şəhid olur, Allah yolunda öldürülür. Bir yalnız o kişidən başqa. İndi bax, siz də təsəvvür edin, nə qədər salih əməllər varsa gözünüzün önünə gətirə bilirsə, gətirin. Bu günlərdə olan salih əməllər, başqa günlərdə olan bütün salih əməllərdən əfsəldir. Təsəvvür edin, bunun içində gedir Ramazan, Ramazanın son 10 günü, Qədir gecəsi, hansı ki o gecədə olan ibadət min ayın ibadətinə bərabərdir. Lakin bu gündə olan ibadətlər ondan daha əfsəldir. Niyə görə? Səbəb niyə görə? Çünki bu ayda bütün ana ibadətlər bir araya gəlib. Bu ayda bütün ana ibadətlər bir araya gəlib. Bax, həc, hansı ki İslam dini üzərində bina olan 5 ərkandan biridir. Həc ziyarəti. Qurban kəsmək. Fəsallili Rabbikə vənhər. Yalnız Rəbbin üçün namaz qıl və onun üçün də qurban kəs. Zikirlər. Vazqur Rabbəkə kəsirə. Rəbbini çoxlu zikir et. Nə qədər zikirlər var bu günlərdə. İnşallah sonra danışacaq bu barədə. Oruç tutmaq. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əhtəsibu aləllahi yükəffiru sənətəlləti qabləhə və sənətəlləti bədəhə. İlk Ərafa günündə tutulan oruc barədə cümanım odur ki, bir il keçmiş, bir ildə gələcək günahlara kəffarədir. Görün nə qədər namaz, namaz, bayram namazı, bayram namazı, dualar, Ərafa günündə olan dualar ən xeyirli dualardır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən və məndən öncəki peyğəmbərləri dediyi ən xeyirli dua La ilahe illallah vahdahu la şərikə lah, lahul mülk və lahul hamd və huva alə kulli şeyin qadir duasıdır. Əslində bu zikirdir. Niyə görə dua adlanır? Çünki insan bu zikiri deməklə Allahdan nə isə umur. Allahın bağışlanması, məğfirətin umur. Həmçinin günlərin fəziləti Allahın lütfü ilə əlaqəlidir. Baxın, Ramazanda böyük fürsətlər var qulların bağışlanması üçün. Bu barədə kifayət qədər danışmışıq. Bu ayda deyil, bu günlərdə də eləncidir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah Teala ən çox qulların cəhənnəm odundan azad eləyir Ərafa günü. Ona görə Ərafa günü insan o məğfirəti əldə etmək üçün bütün səylərini göstərməlidir. Təsəvvür elə, biz zaten hamımız günahlarımızla cəhənnəmi haqq edirik, Allah qorusun. Günahlarımızla, əməllərimizlə və yaxud da nemətlərə müqabil olaraq az şükür etməyimizlə zaten cəhənnəmi haqq edirik. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bir göz tərəziyə qoyulsa və tərəzinin digər gözünə Adəmdən Xatəmə qədər bütün salih insanların əməlləri qoyulsa, o göz niməti ağır gələr. Mənası odur ki, bütün bəşəriyyət Allaha ibadət eləsə ki, bir qula verilən bir göz nimətinin təşəkkürün etsin, mümkün deyil. Ona görə bizim əməllərimiz nədir? Heç bir şey haqq eləmir. Peyğəmbər sallallahu aleyhi ve sellem bu ki, yalnız Allahın rəhməti ilə hər kəs cənnətə girəcək. Möminlər cənnətə girəcək. Deyirlər ki, Allah razı, sən də, deyir, hətta mən də. Hətta mən də. Allah rəhməti məni əhatə eləməsə, hətta mən də belə, nə deyir, cənnətə yalnız və yalnız Allah rəhmətinə qovuşaraq gedəcəm. Demək, biz əməlləri niyə eləyirik onda? Allahın rəhmətin cəlb eləmək üçün. İnsan bəzən bir əməli ilə Allah rəhmətin cəlb eləyir. Bəzən bir əməli ilə bağışlanır Allahın məğfirətinə və rəhmətinə qovuşur. Ona görə nə etməliyik? O günlərdə Allahın məğfirətin, rəhmətin, lütfün cəlb eləməyə çalışmalıyıq. Allah da öz izzətinə və cəlalına yaraşacaq bir şəkildə dünya səmasına nazil olur. Və Ərafa günü ibadət edən qulların mələklərə öyərək, deyir ki, baxın, bunlara saçı başı toz torpaq içində gəlib mənim dəvətimə icabət edirlər. Ləbbeyk, Allahım, ləbbeyk. İcabət edir. Həcdə olanlar elə, olmayanlar da nə ilə icabət edir? Oruç tutaraq, dualar edərək, zikirlər edərək. Və Allah da onu bağışlayır o qullar. Ona görə o günlərdə Allahdan çoxlu bağışlanma diləmək lazımdır, Ərafa günü.
dua eləmək lazımdır. Ələ xüsus da valideynlər üçün, dünyadan köçən müsəlmanlar, bacılarımız, qardaşlarımız üçün. Aydın de, duanı çoxaltmaq. Niyə görə? Çünki o gün əf günüdür. Təsəvvür elə oturmuşsan türmədə, zindanda, Allah təala bütün müsəlmanları qorusun. Oturmuşsan zindanda, türmədə və deyirlər ki, məsələn, əf olacaq filan günü. Müəyyən bir insanlar o əf fərmanına düşə bilərlər. Müəyyən bir insanlar o əf fərmanına düşə bilərlər. Və onların hər hansı bir fərqlənmələrinə görə, özlərinin aparmalarına görə, fərqlənmələrinə görə, davranışlarına görə. Gör, insanlar nə qədər çalışırlar ki, əffət işinə, ələ xüsus da uzun müddətli cəza alıblarsa. Düzdür mü? Hansı ki, zindan dünya cəzasıdır, müvəqqəti bir şeydir. Nə qədər ağır olsa da sonra ölümdür, ölümdən sonra bütün əziyyətlər itir gedir zaten. Düzdür? İndi təsəvvür edir, cəhənnəm, hansı ki, cəhənnəmdə verilən ən yüngül əzab, Allah qorusun, insanın topuğunun altına daş qoyacaqlar, orada kömür qoyacaqlar, o kömürün istisindən adamın beyni qaynayacaq. Allah qorusun. Cəhənnəmin ən yüngül əzabıdır. Və cəhənnəmin hərarəti bu dünyanın ən güclü hərarətindən 70 dəfə artıqdır. İndi o əzabdan qurtulmaq üçün, o əzabdan xilas olmaq üçün Arafa günün duayla, orucla, zikirlə keçirtmək məyər haqq eləmir. Düzdür. Müəyyən bir dünya nimətinə nail olmaq üçün gör nə qədər əziyyət çəkirik. Dolanışığımızı keçirtmək üçün bax, birinci sinifdən oxuyuruq 11-ci sinifə qədər. Hələ hazırlaşırıq, universitetə girməyə çalışırıq, universitetdən sonra iş axtarırıq, işə dururuq, karyera topluyuruq, praktika yığırıq, neyindirik, niyə görə? Ayda müəyyən qədər məvacib alır, o da məvacibi durduğun yerdə verməyəcəklər, sən oxumusan ona görə yox, o oxuyub işləyərək, öz potensialı ortaya qoyub, əziyyət çəkərək o məvacibi əldə alasan ki, dünya nimətlərindən dadasan, heç kimi ehtiyacın olmasın, yaşayasın. Bəs axirəti qazanmaq üçün gündə 5 vaxt namaz qılmaq çoxdur bəyə. Malının 2,5%-ni Allah üçün zəkat vermək çoxdur bəyən, müəyyən qədər sədəqədən, infaqdan eləmək çoxdur bəyən, bir müsəlman qardaşının üzünə gülümsəmək, hər hansı bir sıxıntı olanın sıxıntısını qaldırmaq, ağır sumkası olanın çantası o çantasına kömək eləmək, birin miniyinə mindirmək, miniyindən düşürtmək, əxlaq göstərmək, məyər çox şeydir, o boyda əbədi cənnətə haqq eləmək üçün. Baxın, təsəvvür edin ki, bir insan bir ticarətlə məşğuldur. Bir ticarətlə məşğuldur. Və artıq gözləyir ki, məsələn, deyir ki, bu ayın axırı bayramdır. O bayram gününə görə öz ticarətin əvvəlcədən nizamlayır. Və eləyir ki, bayram mövsümündə həm onun dükkanında yaxşı mallar olsun, həmçində çox mallar olsun. Niyə görə? Çünki müştəri olacaq. Nəticə, dünya malı əldə edəcək. O mövsümü əldən qaçırtmamaq üçün, görürsən, bəzi insanlar var ki, bir dənə sadəcə mövsüm işləmək üçün səfər eləyirlər. Gedirlər müəyyən bir başqa ölkəyə, həmin o ticarət mövsümün, orada ticarət eləyirlər, sonra qayıdırlar. Məsələn, elə adam var ki, gedir 2 ay, məsələn, hər hansı bir turistik yerdə qalır, orada ticarət edir, gəlir. Elə adam var, 1-2 gün haradasa bayram olacaq, gedir orada işləyir, nə bilim, gün satır, nə inir, müəyyən meyvələr satır, pul toplayır, gəlir. Düzdür. Necə ki, tacirlər o dünyavi ticari mövsümlərdən istifadə eləməyə çalışırlar, müminlər daha çox həris olmalıdır ki, o ibadət mövsümlərindən yararlansınlar. Baxın, biz həmin haram aydayıq, Zilhiccayı haram aydır. Zilhiccanın ilk 10 günü fəzilətli günlərdir. Onun içində Arafa günü var, onun içində Qurban bayramı var, onun içində təşrik günləri var, qur günüdürlər. Yəni, Peyğəmbər s.ə.v. olur ki, ən xeyirli gün Allah dərgahında Qurban bayramı günüdür. Yavmül Nəhr, sonra ki, Yavmül Qur, o müsəlmanların minada bərqərar olduqları gün. O günlər Allaha sevimli günlər. Yaxşı, Allaha sevimli günlər, oradan fayda nədir? Fayda odur ki, Allah o günləri sevir və o günlərdə olan ibadətlər Allaha daha sevimlidir. Və alimlər deyirlər ki, o mübarək günlərdə və o mübarək məkanlarda olunan ibadətlər Allaha daha xoş getdiyi kimi, o mübarək günlərdə və məkanlarda edilən günahlar da Allaha daha çox qəzəb gəlir. Yəni, insan içki içir. Günahdır, haramdır. Lənət olmuş bir əməl eləyir. Lakin əgər onu Ramazanda və yaxud da Zilhiccənin bu mübarək günlərində eləyirsə, yəni insanlar ibadətlə məşğul olduğu bir halda o adam günahlarla məşğuldursa və onun əzabı daha çoxdur. Əzabı daha çox haqq eləyir daha doğrusu. Niyə görə? Çünki Allahın hörmət etdiyi bir günə o insan hörmətsiz deyilir. Allah o günə hörmət olunmasını əmr etdiyi bir halda
həmin insan həmin o hörməti tapdalayır. Ona görə uca Allah Taala buyurur ki, Allahın ayinlərin uca tutmaq qəlblərin təqvasındandır. Qəlblərdə olan təqvadan Allah qorxusundandır ki, insanlar nə edirlər? Allahın ayinlərini uzatdırlar. Allahın ayinləri də əsaslarından bir çoxları və ən əzəmətliləri bu 10 gündə cəmlənib. Az öncə sadaladığımız qurban, həd, zikirlər, dualar və həmçinin də bu fürsət ola bilsin ki, gələn ilərimizdə olmasın. Allah Subhanahu taala bütün müsəlmanlara həcə getirməyi nəsib eləsin. Dünənləri bir video rolik görmüşəm. Məkkədə orada yaşayan insanlardan biri, Kəbənin ətrafında yaşayan insanlardan biri çəkib video paylaşır. Və deyir ki, neçə illərdir biz burada yaşayırıq. İlk dəfədir ki, Kəbəni bu şəkildə görürük. Və mən deyərdim ki, nəinki orada o 20-30 ildir yaşayan insan, əsrlərdir ki, Kəbədə bu hadisə baş verməmişdir. Bir dənə adam belə yox idi, hansı ki, o küçəni izdihamdan gelmək olmurdu bu günlərdə. Zilhiccənin 3-cü günü çəkilmiş. Bu günlərdə, o küçələrdə izdihamdan gelmək olmurdu. Maşınlar zaten o küçədən keçə bilmirdi. İndi isə, vallahi ki, ancaq süpürgəçilər oturmuşdu orada. Sadəcə süpürgəçilər, bir-iki dənə süpürgəti. Və bəzən nadir hallarda maşın keçirdi. Adam ümumiyyətlə yox idi. Məyər bu bizim üçün ibrət deyil. Ha? Görsən, hətta orada yaşayan insanlar bile həcc eləyə bilmir. Qardaş, əgər Allah Taala sənə bu fürsəti veribsə, sənə bu imkanı veribsə, ondan yararlan gibi. Görürsən, neçə-neçə zəngin insanlar var idi ki, deyəndə ki, get həcc elə, deyirdi ki, indi biraz işimdə çətinliyi var, dükkanı boş qoyub gedə bilmirəm. Və yaxud da biraz hələ malcə almalıyam, biraz işlərim var falan, uşaqların məktəbi var, uşaqların toyu var, nə bilim, qızımın cehizi var, nə bilim, nəyim var. Təxirə saldılar. İndi də bəlkə bu il getmək istəyirdilər. Neçə-neçə insanlar var ki, bəli, bu il onlar, mən tanıyıram şəxsən ki, tədarüklü idilər getmək istəyirdilər və yaxud da keçən il. Amma nədir? Artıq 2 ildir məhdudiyyət var, getmək olmur. Səbəb nə olursa olsun, bu günləri pandemiyadan dolayıdır, sabah müharibədən dolayı ola bilər, obur sabah zəlzələdən dolayı ola bilər, daşqından dolayı ola bilər, Allah subhanahu taala bütün müsəlmanlara afiyət versin. İbrət nə edədir? Əsrlərdir ki, Kəbə belə boş qalmamışdır. Bu yaxınlarda 60-cı illərə, 70-ci illərdə çəkilən qədim video reportajlara baxdım. Həcc vaxtı olunan. İnan ki, onda belə insanlar vardı ki, küçələrdə kifayət qədər arabalarla, köhnə qədim maşınlarla. Lakin bu günləri yoxdur. Ona görə qardaşlar, hər bir andan istifadə eləmək lazımdır. Hər bir vaxtdan, hər bir fürsətdən yararlanmaq lazımdır. Vallahi ki, bu günlərə yetişmək bir nimətdir. Bu günlərin ibadətləri barədə məlumatlı olmaq bir nimətdir. Bu günlərdəki o bildiyin əməllərə, fəzilətli əməllərə əməl eləmək bir nimətdir. Onu insanlara öyrətmək bu da bir nimətdir. Ona görə nə etmək lazımdır? Bu 10 gündən yararlanmaq lazımdır. Hələ ən əzəmətli günlər qarşıdadır. Ən xeyirli günlər qarşıdadır. Və elə bilməyin ki, bu günlər sadəcə oruç üçündür. Elə bilməyin ki, bu günlər sadəcə dua içindir, zikir içindir. İbadət nə deməkdir? İbadət məfhumu nə deməkdir? Allahın sevib bəyəndiyi, gizlində və aşkarda olan bütün sözlərə və əməllərə ibadətdir. Yəni, Allahı razı salacaq, Allahı sevindirəcək əməllər hamısı ibadətdir. Və hədisdə də gəlir, əməlin salih, mən min əyyəmin, əməlus salih. Əməlus salih, əməlus salih nədir? Salih əməl. Bütün salih əməl. Bütün salih əməl, hətta bir pişiyin başına tumar çəkməyin belə Allah üçün isə salih əməldir. Təsəvvür elə. Bir Bəni İsraildən olan, günah əhli olan bir qadın, azğın bir qadın bir dəfə yolla gedərkən suyur və sonra bir quyu tapır. Və sonra enir həmin quyuya, su içir, doyunca sonra çıxır. Çıxanda görür ki, bir it quyunun qırağında yaş torpağı yalıyır susuzluğa. Neyir? Təzdən qayıdır quyuya. Onunla məcbur eləyən nə idi? Rəhmət, qəlbindəki rəhmət. Qəlbindəki rəhmət. Çünki onu heç kim görmürdü və heç kim riyakarlıq eləmirdi və iş də əziyyətli işdir, it də hər kəsin iyrəndiyi bir heyvandır. Təzdənlər qayıdır, girir o əziyyətlə quyuya. Orada çarğına su doldurur, qalxır və iti çizdirir.
Peygamber sallallahu aleyhi ve sellem buydu, o əməlinə görə Allah onu bağışladı. İndi təsəvvür edin, bir insan itə su içizdirib, əgər Allahın məğfirətini qazanırsa, aç susuz yaşayan müsəlmanlara yardım etmək necə? İnsanlara yardım etmək necə? İnsanlara. Və əyək susda o insanlar mömin dilərsə, əgər o insanlar da mömin dilərsə, görür, nə qədər böyük savab var, fəzilət var. Ona görə bu gündə nə eləyirsənsə, artıq bilgilən ki, böyük bir kapitalın var sənin axirət günü. Böyük, ya ağla gəlməz bir dərəcədə. Zaten Allah Taala əməlləri ən gözəli ilə mükafatlandırır. Və bir əməli 7-dən 70-ə, 70-dən 700-ə, ondan da qat-qat artığı ilə nəyini mükafatlandırır. Mükafatlandırır. Bu adi günlərdədir söhbət. Əgər sən bu mübarək günlərdə, bu əzəmətli günlərdə, Allah şəninin uca tutduğu bu günlərdə, sən də Allahın şəninin uca tutursansa, onun rizasında çalışaraq özü bu günlərdə fərqləndirirsənsə, müsbət cəhətdən, başqa günlərə nisbətən, bilginən ki, və sənə müjdələr olsun ki, inşallah ki, sənə cənnət var. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, elə bir təkbir gətirən yoxdur ki, elə bir təhlil gətirən, yəni, lə iləh illallah deyən yoxdur ki, müjdələnməsin. Səhabələr deyir ki, nə ilə, cənnətlə mi ey Allah razı deyir, həlbəttə ki, cənnətlə. Həlbəttə, sadəcə Allah-u Əkbər deyiləndə sən deyilir, müjdələndin. Allah-u Əkbər deyirsən, müjdələndin. Lə iləh illallah deyirsən, müjdələndin. İndi sən təsəvvür et ki, 1000 dəfə, 10 min dəfə, 100 min dəfə sən lə iləh illallah, Allah-u Əkbər, Subhanallah deyirsən və hər dəfəsində sən müjdələnirsən. Bunun sonu nə ola bilər cənnətdən başqa? Ona görə, əziz dostlar, əziz izləyicilər, əziz qardaşlar, bu günlərdən bacardığıca istifadə eləyək. Günahkar nəfsimizin şərrindən Allaha sığınaq, tövbə eləyək. Ən əsası tövbə eləmək. Ən əsası. Bütün başımıza gələn müsibətlər öz əlimizdən qazandıqlarımız. Tövbə eləyək, Allaha dönək, özümüzü islah eləyək. Heç olmasa ən azından dilimizi zikirlə islah eləyək. Evimizdə olan valideynlərimizə uca tutaq. Körpələrimizə də mərhəmət göstərək və bunu bütün müsəlman cəmiyyətində hərə özü özlüyündə tətbiq eləsin, gözəl əxlaqı ilə, gözəl səxavəti ilə, hikməti ilə və Allahdan da istəyirik ki, bu əməlləri bizdən ən gözəli ilə qəbul eləsin. Biz günahkar, xatakar, nöqsanlı qullarıq və bütün bu bildiyimiz, bilmədiyimiz, aşkarda gizlində olan günahlarımız var və bunlar bizdədir. Allahdan istəyirik ki, bu günahları bağışlasın və bu günahların üstünü örtsün, sitr eləsin. وأن دغرسنا الله بليل وآخر دعوانا أن الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين Əl suallar varsa qalan vaxtımızı da ayıraq sual cavablar. Qardaş sual vermişdi bir yer. Əgər bir insan dərsə qulaq, iki insan eyni vaxtda dərsə qulaq asırlarsa, biri görsən yadında saxlayır, biri saxlamır. Bu nəyədən ola bilər? Bu insanın günahlarından ola bilər, necə də sualda deyildiyi kimi. Həmçinin İnsanın laqeydliyindən ola bilər. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem təşviq edib ki, elm məclisində yaxında oturasın. Və yaxında oturmaq özü də diqqətlə qulaq asmağa bir səbəbdir, yaxşı eşitməyə bir səbəbdir. Ona görə hətta izləyəndə də, yəni ki, canlı yəni ki, birbaşa dərsin içində olmasan, telefondan, televizordan və s. haradansa izləyirsənsə, çalışasan ki, diqqətli olasın. Daha məsələn, dərsi qoşum, gedim orada, nə bilim, başqa işlərlə məşğul olum, söhbət eləyim, deyil, gülək, orada da dərs geçsin, yox. Mütləq və mütləq diqqətlə qulaq asmaq lazımdır və Allaha dua etmək lazımdır ki, Allahım, bizə bilmədiklərimizi öyrət. Bizə bilmədiklərimizi öyrət. Öyrəndiyimizlə də əməl etməyi nəsib et. Əməllərimizə də dəvət eləməyi nəsib et. Amin. Var suallar? Namazda Subhanallah, Elhamdülillah, Allah-u Ekber, zikr edirlər. Niyə qədər məsələn, evlə gəlib? İbadətlərin, bəzi zikirlərin və duaların sayının müəyyən bir formada gəlməsi, onun hikməti bizə bəlli deyil. Niyə qədər 33 dəfə gəlib, niyə qədər 100 dəfə gəlib, hikməti bizə bəlli deyil. Bizim boynumuza düşən nədir? Eşidib və itaət eləmək, həmin o hədd qoyulan zikirlərdə həddi keçməmək. 33 dəfə deyib, 33 dəfə. 100 dəfə deyilib, 100 dəfə. Nə az eləmək olar, nə də çox. İbadətlərin gəlmə forması ona rəyət eləmək. Amma mütləqən sən dualar, zikirlər eləyirsənsə, orada necə istədiyin bir şəkildə eləyə bilərsən. 1000 dəfə lə iləh illallah deyir. Subhanallaha 10 dəfədir. Ya da 100 dəfədir, fərq eləməz. Və soruşurlar ki, iqamədə qədqamət salah deyilir.
Bəli, deyilir. Soruşurlar ki, dəstəmaz və yaxud da qusul alarkən Bismillah demək vacibdirmi? Bu, elm əhli arasında olan böyük bir ixtilafdır. Lakin, ən ehtiyatlı görüş odur ki, çünki hər iki tərəfin böyük dəlilləri var, böyük bir münaqişədir bu elm əhli arasında. Ona görə ən azından deyir ki, bu təkidli sünnətdir və ehtiyatçı daima demək lazımdır. Amma o ki, qaldı ki, əsas insanlarda işgər yaradan məsələ ki, hamamda mən çimirəmsə, orada necə Bismillah deyim? Demək ki, heç bir problem yoxdur, əgər ora təmizdirsə. Aydındır. Qadağa olan bir sünnəyə gəlib, ehtiyacı ödəyərkən danışmağa, zikir eləməyə qadağa gəlib. O da hətta ola bilsin ki, həmin hamamda ehtiyac ödəmək yeri də var. Lakin bu günlərə Allah həmd olsun, hər şey təmizliyidir, suyu çəkirsən, tərtəmiz gül kimi olur. Kənarda da əlsən çimirsənsə, orada da nədir? Bismillahü deyirsən və neynirsən? Qusul və yaxud da dəstəmaz alırsan. Sonuçda ki, səsli namazlarda təkbirlər səslə deyilir. Xeyr, səsli namaz dedikdə nəzərdə tutulan yalnız surələr. Sadəcə imam səslə deyir ki, cəmaat namazıdırsa, arxadakılar xəbərdar olsunlar. Sonuçda ki, dua və zikirlər dil tərpənmədən demək olar. Xeyr, dualar və zikirlərin kamilliyindəndir ki, ağız tərpənsin, dil və dodaq tərpənsin. Peyğəmbər sallallahu əleyhi və səlləm bütün dua və zikirlərində ağzı tərpənir. Hətta bəzən eşidilər də onun zikirləri. Murdar heyvanların dərisindən hazırlanan ayaqqabını geyinmək olmaz. Buna əsasən dəri ayaqqabı almaq olar, hansı ki bilmirsən nə dərisindən hazırlanır. Bilmirsən nə dərisindən hazırlanıbsa, adətən o heyvan dərisindən, yəni ki inək, qoyun dərisindən hazırlanır, bir problem yox. Əsas qadağa gəlib nəyə? Donuz dərisi, it dərisinə. Hətta ölü heyvanın, yəni əti həlal olan ölü heyvanın öləndən sonra belə dərisi aşlanırsa, artıq həmin dəri nədir? Təmiz sayılır, pak sayılır. Yaxud da qeyri-müsəlman kəsib et, bismilləhsiz falan. Lakin dəri aşlandıqdan sonra artıq nədir? Təmiz sayılır. Şeyh, burada bir sual var, deyir, aləm dini bilir, amma əməl etmək istəmir. Yəni, bir çox qardaşlar da sual verirlər ki, dəvətiniz aparadır, məsələn, Ümumiyyətlə, dəvəti aparmaq üçün, ələ xüsus da evin içində çox diqqətli olmaq lazımdır. Təsəvvür, sən o evin uşaqlarından, gənclərindən sənə. Çünki adətən böyüklər cavanlardan biraz söz götürmək onlara ağır gəlir. Ona görə maksimum elə bir şəkildə aparmalısan ki, onlarda o sevgi yaratsın, nəinki təkəbbür. Elmlə, hikmətlə, əxlaqla və səbirlə. Və yuxu barədə soruşur ki, sanki Peyğəmbər sallallahu əleyhi və səlləm Rəbbim görüb filan şəkildə və bunu bəziləri iftira olaraq danışırlar. Bu uydurmadır. Belə bir hədis yoxdur. Soruşurlar ki, Coca-Cola içmək olar. Ümumiyyətlə, Allahın haram dediyinə haram deyirik, halal dediyinə isə halal deyirik. Allahın halalını haramlaşdırmaq, haramını isə halallaşdırmaq olmaz. Əgər kimsə nəyəsə, istil kol olsun, istil başqa bir şey olsun, haram deyirsə, mütləq burada dəlil gətirməlidir. Onda təhrim illətin göstərməlidir. O da nə deməkdir? Yəni, onu haramlaşdıran səbəbi üzə çıxartmalıdır. Əgər kimsə deyirsə ki, haramdır, deyirsin ki, nəyə görə haramdır? Yəni, müəyyən bir səbəb göstərməlidir, orada da həmin o səbəb yoxdur. Amma o ki, qaldı ki, cana ziyan olmasında, bu tək onda deyil ki, bütün nə qədər qazlı sular varsa, zaten hamısında cana ziyan var. Enerji suların hamısının cana ziyanı var. Ancaq haram demək olmaz. Aydındır. Ona görə hər cana ziyan olan şeyə haram desən, onda gələk bu günləri qidaların 95%-dən haram desən. Aydındır. Haram deməkdə də, halal deməkdə də Allahdan qorxmaq lazımdır. Ehtiyatlı olmaq lazımdır, diqqətli olmaq lazımdır. Ola bilsin, bəzi insanlar müsəlmanların emosiyasından istifadə edib, müəyyən bir böyük şirkətlər digər şirkətlərlə soyuq müharibə aparsın. Amma biz bunun alətinə çevrilməməliyik. Ruzi qazananda qəlbim ruzi yerinə bağlanır. Qəlbim ruzi yerinə bağlanır, amma Allahdan istəyirəm həmişə. Bilirəm ki, Allah istəsə qazana bilərəm, Allah istəsə qazana bilmərəm. Amma qəlb bağlanır. Bu kiçik şirkdir, yoxsa böyük şirkdir. Ümumiyyətlə, qəlb insanın iradəsi olmadan müəyyən bir günahlara meyl etməsinə görə insan buna görə günah daşımır.
Allah Teala buyuruyor ki: "Lâ yükellifullâhu nefsen illâ vus'ahâ." Allah Teala sizi gücünüz çattığından artıkıyla yüklemiyor. Gerçi çok şey meyil edebilir. Lakin esas insanın itikadıdır. İnsan madem ki nedir sualda dildik ki itikad edirse ki ruzini veren Allah'dır. Sadece o işte ticaretle falan da olur. Hamısı sebebidir. Çünkü ele işler, ele ticaretler var ki görürsen adı sırada avam bir insan edir. Böyük bir meblağ elde edir. Adam var ki tecrübesi var, diplomu var, ne bileyim gezip dolanıp her şeyi böyük ticaretlerle vaktine meşgul. Bu yine hepsi edir kazanabilir. Ve bu gösterir ki ruzi Allah'tan. Ruzi Allah'tan. Allah Teala eğer bir şey verirse onun karşısını alan olabilmez. Eğer Allah Teala bir kese mani olursa onu da hiç kim verebilmez. Her bir şeye kadir olan Allah'dır. Mülkün sahibi O'dur. Ve herkesin de ruzisi çoğaldan, azaldan yine de ucu Allah'tır. Allah Teala her bir Müslümana bol bol hava ruzi versin ve o ruziye bereket versin. Seferde bayram namazı kılmak olar. Bəli. Seferde de eğer imkan varsa bayram namazını kılmak lazımdır. Soruşu da ki, sabah Bakıdayım, cümə namazını harada qıla bilərəm? İlahiyyət məscidində qılmaq olar, Qaraçuxurdakı cümə məscidində qılmaq olar, bəzi digər Bakın kəndlərində də var məscidlər, oralarda da hara yaxınsa orada girib qılmaq olar. Soruşu da ki, İbrahim və yaxud da digər peyğəmbərlərə sallallahu aleyhi və sələm demək olar. Demək olar, bəli, icazəlidir. Lakin sallallahu aleyhi və sələm və yaxud da salavatla salam yalnız Muhammed sallallahu aleyhi və sələmə gəlir. Sallu aleyhi ve sellemu teslima. Ona salavat getirin ve tam teslimiyetle salam edin. Ama diğer peygamberlere gözden salam gelir. Aleyhisselam. Salam gelir. Sahabelere, müminlere, evliyalara ne gelir? Radiyallahu anhum. Allah onlardan razıdır. Ve onlara ne dedi? Allah onlardan razı olsun. Peygamberlere aleyhisselam, Muhammed sallallahu aleyhi ve selleme salavatla salam. Tekte salam yetmir ve salavat yetmir. Her ikisi değil bendir. Çünkü ayette her ikisi gelir. Ve diğer müminlere, evliyalara, salihlere ise ne diyeyim, Allah onlardan razı olsun ve yaxud da Allah onlara rahmet eylesin. Ve soruşurlar, ses zayıfdır. Bu bizim köhnə problemimizdir. İnşallah ki, ümid edir ki, hər dəfə bunu həll eləməyə çalışaq. Neyse alınmın, inşallah ki, bu yaxınlarda həll eləyəcək Allah'ın izniyle. Bizdə mikrofon var. Bəzən qardaşlar evli mikrofon yoxdur. Hətta bizə mikrofon da alıb göndərdik. Problem ondadır ki, bizim çəkiliş elədiyimiz 1-2 dənə telefon var. Heç birinə mikrofon düşmür. Tanımır. Mikrofonu taxırıq, tanımır. İnşallah ki, bir yol tapıb onu həll eləyərik. Soruşurlar ki, mən ərəbcə çox da bilmirəm. Biri mənə sual verir ki, Quranda əxi sözü yazılıb. Yəni, qardaş sözü əxi olaraq yazılıbmı Quranda? Bəli, əxi sözü var Quran-ı Kərimdə. Necə Musa Peyğəmbər deyir ki, qardaşım Harunu mənə yardımcı edir. Lakin əxi deyərək müraciət eləmək elə bilmir ki, ibadətdir. Elə bilmir ki, ibadətdir. Sadəcə indi o adətdir, nədənsə o vaxta düşüb bizim qardaşların dilinə bu günlərdə gelir. Yaxşıdır ki, elə qardaş deyərək müraciət edin. Yəni, bir şey ki, əgər ibadət deyil, bir şey ki, Allah tərəfindən vacib deyil, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem tərəfindən təşviq olunan müstəhəb bir əməl deyilsə, ona görə cəmiyyətdə qəribələşmək lazım deyil. Hətta belə insanlarda belə fikir yarır ki, sanki əxlər təriqəti var, əxlər məzhəbi var, deyilər, əxlər gəldi, əxlər getdi, nə bilim, əxlərin duxusu və s. Bu kimi şey yayılır, çox əfsuslar olsun. Hələ qardaş demək kifayət edir. Ona qalsa gələk bacılara da uh deyək, analara um deyək, atalara əb deyək. Aydın, deyək, birin ərəbcə demək ibadətsə, ona gələk hamısını çalışaq deyək. Bu da əslində hikmətsizdir. Sadəcə necə o vaxt yaranıbsa, Allah bilir. Tərgizləmək olmur, qardaşlar. Soruşurlar ki, bəzi futbolçulara yaradıcı ləqəbi qoyulub. Amma nəyisə yaratmaq mənasına yox, hər dəfə bu onları oyunlarda özünü dindən... Mən deyil, hər sözlərin axırı tam oxunmur. Necədir orada? Hər dəfə... Əskərov 09. Hələ bu oyunları oynayanda özümü dindən çıxmış kimi. Ümumiyyətlə, insan hər şey görə özünü dindən çıxmış kimi görməməlidir. Və qaldı ki, yaradan Allah Taaladır. İkincisi də ki, heç ümumiyyətlə, sənin niyə görə boş vaxtı bu ayırıb gedib futbol falan izləyirsən ki, ibadətlə, zikirlə, dua ilə, faydalı şeylərlə məşğul. Gənə özün oynasan, deyərik ki, idmandır. Amma izləməkdə nə fayda var? Heç sadəcə boş vaxtı boş şeylərə israf eləməkdir.
dindən çıxmış kimi hiss edirəm. Yox, ondan qabaq nə deyil? Hər dəfə? Hər dəfə bu oyunları oynayanda özümü dindən çıxmış kimi hiss edirəm. Oynayanda? Bu şirk deyil. Oynayanda niyə ki? Ya oyunlara baxanlar ömrə çıxır. Yəni, oyun oynamaq şirk deyil ki, orada gəlir ki, bəzi oyunçuları yaradıcı ləqəbi veriblər. Amma bunu oynamaqla nə əlaqəsi var? Nəyəsə, sual özü düzgün qurulmayıb və yaxud da biz düzgün anlaya bilmədik. Əgər bizim qiyamət günündə günahlarda günahlar da, savablar da, sabahlar yazıblar. Günahlar da və savablar da bərabər olarsa nə olacaq? O zaman Allah Taala rəhməti ilə və lütfi ilə sağ tərəfə ağır gətirəcək. Və ona görə edilmək lazımdır ki, heç bir əməli kiçik görmək lazım deyil ki, ola bilsin, hər hansı bir əməl qiyamət günü tərəzimizi ağırlaşdıra bilər. Əri olan qadın 4 ay 10 gün sonra evlənə bilər. 4 ay 10 gün gözlədikdən sonra evlənə bilər. Amma başqa ayədə Allah kişilərin zövcələrinə bir ilin tamamına dək evlərindən çıxarılmamaq şərti ilə baxılmasını vəsiyyət etməlidir. Bu necə anlayaq? Orada ikincidə başqa şeydir. Orada günah etmiş, ikincidə ayədə, orada günah etmiş qadınlardan gedir söhbət ki, onlar evlərinə həbs olunmalı. Bu da İslamın əvvəllərində idi. Lakin tam ayənin təfsiri barədə inşallah yaxınına oxuyub danışmaq olar. Hə? Yaxın namazda öz dilimizə dua etmiyorlar. Namazda öz dilimizə dua eləmək elm əhlasında ixtilafdır. Çünki o ixtilaf da nəyə deyilir? Deyirlər ki, ərəb dilindən başqa söz işlətmək namazı batil edir. Bəziləri deyir, hətta cümə xütbəsində belə bu kimi rəylər var. Quranda ayə var ki, məsələn, Allaha dua edir. Dua edir. Amma orada namaz ibadət olduğuna görə bir çox alimlər ki, ibadətdə başqa dildə danışmaq olmaz. Yalnız ərəb dilindədir namaz. Ona görə orada dua da ərəb dilində olmalı. Lakin bir çox alimlər deyirlər ki, dua da xeyr, duada icazə verilir başqa dillərdə dua eləməyə. Duada icazə verilir. İnşallah ki, bir günah yoxdur, eləmək olar. Lakin çalışın nafilə namazların səcdələrində, rükularında dua eləyin. Nəinki fərzlərdə. Ki bu ixtilafdan çıxmaq üçün. Bu daha ehtiyatlı görüşdür. Səhər axşam zikirlərini edəndə mən ərəbcə bilmədiyimə görə sözləri bir az qəribə deyirəm. Bu zikirləri etsəm savab qazanıram. Bəli, əksinə ibadətlər nə qədər məşəqqətli olursa, bir o qədər də savabı çoxdur. Dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, bu ki, kim ki namazı Quranı keşəliyərək oxuyursa, onun 2 qat savabı var. 2 qat savabı var. Soruşlar ki, həyətimizdə it balalıyıb, nə edim? Onların narahatam. Əziyyət vermədən çalış uzaqlaşdır. Əziyyət vermədən uzaqlaşdır. Rəhm et ki, sən də rəhm olunasan. Namazda mütləqdir ki, hər hansı surələrdən oxuyanda sıraya riayət etməyə lazımdır. Yoxsa istədiyin surəni, yəni axırıncı surəni birinci rükətdə, ondan öncəki, yəni surələrin tərtibatı var da soruşurlar namazda. Bu şərt deyil. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm gecə namazında qılarkən Bəqərə surəsindən başlayır, sonra keçir Nisa surəsinə bir rükət, birinci rükətdə, sonra qayıdır Ali İmrana. Bu hədis dəlildir ki, surələrin tərtibatı şərt deyildir. Şərt deyildir, Allah halim. Kim hətta bir rükətdə belə şərt deyil, nəinki fərqli rükətlərdə. Kim bir dəfə əlhəmdülillah deyər, ona yer göy arası savab yazdılar. Bu hədis səhihdir, bilmirəm. Lakin zikirlərin fəziləti barədə kifayət qədər hədislər var. Ola bilərmi ki, Allah günahkar müsəlmana qəbir əzabı çəkdirməsin? Yoxsa çəkməyi haqdırmı, vacibdirmi? Günahkar müsəlmanların günahlarının cəzası Allahın istəyi altındadır. Bütün günahlar, şirkdən aşağı, küfürdən aşağı olan bütün günahlar Allahın istəyi altındadır. Bu da Əhlüsünnə vəl Cəmaənin Mu'təzilədən fərqləndirən əsas özəlliklərdən biridir. Allah istədiyinə əzab verər, istədiyinə bağışlayar. Qəbr əzabı da belədir ki, möminlər üçün necə ki cəhənnəm müvəqqətidir, qəbr əzabı da günahlarına görə o miqdarda verilə bilər. Zaten Allah istəsə heç bağışlayar, verməz. Baxmayaraq ki, haqq edirlər. Necə ki, bəzi cəhənnəm haqq elə möminlərə olsa da bağışlayacaq. Salmayacaq cəhənnəmə, birbaşa ilə cənnətə salacaq, baxmayaraq ki, haqq edirlər.
Və beləcə də qəbir əzabı. İntiharla qədər. İntihar, hər bir insan intihar eləyibsə və qədəri dəlil gətirə bilər. Xeyr, bu da qədər məsələsində önəmli qaydalardandır ki, günahlarda qədəri dəlil gətirmək olmaz. Günahlarda qədəri dəlil gətirmək olmaz. Əgər biz günahlarda qədəri dəlil gətirsək, deyək ki, qaddar Allahu və məşəfə, o zaman öyle çıxır ki, günahlara görə cəza yoxdur. Niyə görə? Allah Taala izni olmadan heç bir şey baş vermir. Bəli, bu belədir. Günahlar da Allahın izni olur ki, baş verir. Lakin Allah Taala bizə həm ağıl verir, o ağılla ixtiyar seçimi verir və bizlərə haqqı öyrədib və bizlərə batili göstərib. Və hədəynəhun nəcdeyn. Biz ona haqqı da göstərdik, batili də göstərdik. Aydındır? Ona görə insan etdiyi günahlara görə məsuliyyət daşıyır. Çünki onun ağlı var və o ağılla da yanaşı ona haqqı batili göstərilir. Aydındır? Bu da insanı heyvandan fərqləndirir. Heyvandan fərqləndirir. Ona görə insan etdiyi hər bir günahsa günaha görə məsuliyyət daşıyır. Soruşurlar ki, mənim qurbanlıq heyvanımı başqa bir müsəlmanın kəsməsi icazəlidirmi? Bəli, icazəlidir. Zaten əgər sən xamsansa, yaxşı rahat kəsə bilmirsənsə, o zaman heç sənə kəsmək icazəlidir. Qadağandır, haramdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, sizlərdən biri qurban kəsərkən qoy bıçağı nitiləsin və kəsdiyin rahatlasın. Rahat şəkildir. Yox, əgər sən küt bıçağla xam kimi kəsib yazıq heyvana əziyyət verəsənsə, bu qadağandır. Ver başqası kəsir, lakin çalış yanında ol. Və həmçinin qurbanlıq barədə onu deyim ki, inşallah qurbanlıq qələfəsi danışalım. Çalışın, hər kəs öz qurbanı öz həyətində kəssin. Bu ibadətdir. Sən elə bilmə ki, pulun varsa nə gəldi eləyə bilərsən. Lə yənəlullah luhumuha və lə dimaəhu və ləkin yənəluhu təqva minkum. Onun nə qanı, nə əti Allaha qalxmır. Allaha yüksələn sizin təqvanızdır. Çalışın, hərə öz qurbanı öz həyətində öz əli ilə kəssin. Bacarmırsa başqası kəssin, o da yanında dursun. Çünki qurbanlıq ibadətdir. Qurban yemək istəmək deyil, qurban ibadət. Ondan sonra o əti yiyirsən, içirsən, bu özü də bir ibadətdir. Zaten bayram günləri yemək istəmək və Allahı zikr etmək günləridir. Olar usta, deyilə bil ki, məsələn, mən qurban demişəm ki, məsələn, mahir yolda gəlir həddinə, gələn kimi gedib onun həyətində qurban kəsirlər. Qardaş deyir ki, o harada gəlir, kəsmək olar, o düzdür. Yəni, qurbanı bəlli bir yeri yoxdur. Bəli, harada olsa kəsə bilərsən. Zaten niyyətim olur ki... Həddi bir zəngini kimsə gəlsin, gedib, ümumiyyətlə eləncək nəzir eləmək bəyənilmir. Nəzir eləmək bəyənilmir. Əgər yox, indi nəsə qəlbə gəlibsə ki, eləmək, hə, gedir, elə bir problem yoxdur, gedib kəsə bilərsən. Əgər elə nəzir eləmirsən, artıq sən üzərinə vacib olmayan bir şey, özünə vacib eləmirsən. Çünki nəzir zaten bu deməkdir. Bəli, Allah elə... Təbii ki, Allah üçün, Allahdan qeyri sizin toyuq kəsmək olmaz. Hə, yəni ki, ümumiyyətlə, tək, yəni bir şey Allah üçün eləmək yetərli deyil. Onun ədəb qaydaları da var. İbadətlərin ədəb qaydaları var. Çalışıyoruz, o ədəb qaydalarına rəyət edir. Ümumiyyətlə, o şəkildə nəzir eləmək ki, Allah mən filan şey eləsin, mən də Allah üçün filan şey eləyim. Yox, gələndən sonra. Hədə olmaz da, olmaz. Yəni, elə şərt qoyub nəzir eləmək dəyənilmir. Yox, nəzir eləmək. Bax, bax, nəzir demək. Qadın evdə öz ailəsi yanında şalvar geyinə bilər. Bəli, qadın öz həyat yoldaşı üçün istədiyi bir şəkildə bəzənə bilər. Hansı namaz düzgündür? Sünni namazı yoxsa şiə namazı? Namaz xahiş edirəm, bu suala cavab verin. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Sallu kəmə raaytumuni usalli." Mən necə namaz qılan görürsünüzsə, siz də elə namaz qılın. Həcc barədə buyurur ki, "Xuzu anni mənasikakum." Həccin əhkamları baxın məndən götürün. Yəni, namazı Allah Taala Peyğəmbər sallallahu əleyhi və səlləmdən bütün ibadətləri bizə öyrədib. Biz də bugün Peyğəmbər sallallahu əleyhi və səlləm devrində yaşamırıq. Ancaq necə bilək? Onun səhih, möhtəbər hədislərinə baxaraq. Səhih və möhtəbər hədislərinə baxaraq. Dünyanın bütün hər bir yerində müsəlmanlar namazı 5 vaxt qılırlar. Müsəlmanlar namazı əli bağlı qılırlar. Müsəlmanlar namazı möhürsüz qılırlar. Aydındır. Sadəcə İrandır, o da hansı ki Şah İsmaildən sonra dəyişilib, orada həmişə, orada cəmaat əhli sünnə ibadət edib. Azərbaycanın özü 15-ci əsrə qədər, burada bir dənə də olsa şiə namazı qılan olmuyor. Hamı əhli sünnə namazı qılır.
Sadece bu sonradan Farsların uydurduğu bir şeylerdi ki, Müslümanlar aslında təfriqəçiliyi saldılar, dinin əhkamlarını dəyişdilər və dinin hər bir şeyində dinə müxalif olmağa çalışdılar. Bəli, bu, biz bunu biləndən sonra, bəlli olandan sonra ki, bu əslində bunun siyasi səbəbləri var, bu kimi uydurma xurafatlar sonradan İslam'a daxil olub, ondan sonra çarxı bizim bu kimi sual verməyimizə belə ehtiyac olmayacaq ki, sünni namaz qılım yoxsa şiə namazı qılım. Baxın Kəbəyə, baxın Mədiniyə, gör orada müsəlmanlar necə ibadət edirlər, hansı şəkildə ibadət edirlər və tarix boyu və dünyanın hər bir yerində görün insanlar necə ibadət edirlər və hansı ki, bəzilər deyə bilər ki, mən nə bilim bu hədis səhihdir, səhihdir, mən nə bilim Peyğəmbər s.ə.v-lə gələn hədisdir yoxsa yox, onda deyirsən ki, namaz elə bir ibadətdir ki, nəsildən nəsilə ötürülüb, yəni bu ötürülüb, yəni bir miras kimi ötürülüb, burada yanlışlıq ola bilməz. Sadəcə sonradan müəyyən bir firqələr, tayfalar özləri nə ediblər? Fərqləndirmək üçün və dinin nəinki namazla, hətta kəlimi şəhadətinə belə əlavələr edərək və dinin bütün ərkanlarına, bütün ibadətlərinə, hətta müqəddəs, mübarək bayramların günlərində belə həmişə müxalif olmağa çalışırlar. Ola bilir, əsələn. Darıxma inşallah. Boş vaxtıyor, boş vaxtıyor. Namazda Rabbi xfirli neysə dəfə deyilir. Bir dəfədən saçsıza qədər nə qədər istəsən deyə bilərsin. Zikirlərdə həd yoxdur. Nə qədər istəsən deyə bilərsən. Zilhiccənin 10 günü oruc cümə gününə düşərsə tutmaq olarmı? Cümə günün tək tutmaq qadağandır. Çalışın, cümə günün 4-cü gündən birləşdirib tutun. Neçə ilə boğaz arası tükülər saxlar? Neyse, sual tam oxunmur. Soruşurlar ki, boğazdakı tükülər saqqaldan sayılır. Xeyr, boğazdakı və yanaqdakı və alt dudağın üzərindəki tükülər saqqaldan sayılır. Lakin qısaldır, qısaldılmaması bu ixtilaflı məsələdir. Aydındır. Yəni, saqqal kimi yəni, bu məsələ şiddətli deyil. Yəni, alt dudağda hətta bəzi alimlər, İbn Həcər kimi və digər alimlər bunu buğdan buğa, buğ kimi deyirlər, əslində qısaltmaq lazımdır. Yanaqdakı tükülərdə isə boğazdan altına çıxan tükülərdə saqqaldan sayılmadığına görə çoxdursa, kobuddursa, inşallah ki, götürməkdə bir problem yoxdur. Daha yox, xətt kimi eləmək falan yox, xətt keçirmək yox. Sadəcə altdan əgər çoxdursa, görürsən, elə adamlar da gəlib sinə ilə birləşib. Onu inşallah beləsi qısaltmaqda, götürməkdə bir problem yoxdur. Bir qardaş Ramazanda bilərək orucu pozmuşdu. Ona dedim ki, 60 gün kəffarə tutmalısan. Dedi ki, mən bilmirdim bunu. Əgər bilsəydim, pozmazdım. Bu qardaş nə etsə? Birincisi, Ramazanda hər bir şeydən orucu pozmağa 60 gün qəza yox. 60 gün qəza ona gəlir ki, və yaxud da kəffarə ona gəlir ki, həyat yoldaşı ilə yaxınlıq eləyərək pozubsa. Yox, əgər yaxınlıq eləyib pozubsa, sual da ondan ibarətdir, isə əgər, və o adam bilmirdi bunun günah olmağı. Deyir ki, hətta bilmirsə belə kəffarə ona vacibdir. Çünki həmin kişi də bilmirdi bunun kəffarəsinin nə olmasın. Gəlir, amma günah olmasın bilirdi. Gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına, deyir ki, ya Allah, mən həlak oldum. Deyir, neynəmsən? Deyir, Ramazanın gündüzündə həyat yoldaşından yaxınlıq elədik. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir qul azad et. Deyir, imkanım yoxdur. Deyir, 2 ay ardıcıl oruç tut. Deyir, gücüm çatmır. Deyir, 60 nəfərə yedizdir. Deyir, gücüm çatmır. Peyğəmbər sallallahu əleyhi və səlləm bu dəmdə bir səbət xurba gətirirlər sədəqə. Və götür həmin sədəqəni verir həmin adamı ki, get apar bunu sədəqə ver kasıblara. Deyir ki, Mədinədə məndən kasıbı yoxdur. Deyir, onu apar ver evladları var. Bu göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm şəfqətin, rəhmətin və həmçinin insanların zahiri ilə qanilə olmaq kifayətlənmək və onları araşdırmamaq, dedikləri sözlə kifayətlənmək. Bu günləri bir adama 5 manat pul verir, sədəqə verir, az qalır onun bütün arxivini çıxartsın, onu araşdırsın, özün də rənginə salsın. Əl verirsənsə, verə Allah üçün, vermirsənsə, daha özün bilər. Və beləcə, insan bilmirsə belə onun günahı, neynəməlidir, yenə də kəffarəni verməlidir.
Soruşurlar ki, götürülən, evlatlığa götürülən uşaq üçün əqiq kəsilmi? Madem ki, o uşaq artıq sən himayəndədirsə, bəli, kəsilir. Lakin onun ki, götürülən uşaqlara atasının adına verilir, atasının soyadını daşıyır. Aydındır. Ümumiyyətlə, oğul götürmək şəriətdə yoxdur. Yox, əgər himayədarlıq kimi eləyirsənsə, o zaman nədir? Onu yenə də öz nəslində nəcabətində saxlamalısın. Soruşurlar ki, qadın toyuq və ya qoyun kəsə bilər. Əgər gözəl bir şəkildə, sərrast bir şəkildə kəsə bilirsə, bunu onlara qadağan eləyən şəriətimizdə heç bir dəlil yox. İcazəlidir. Və doğrudan elə qadınlar var ki, kişilərdən yaxşı bunu bilirlər. Hansı namaz... Ha, nəyəsə, bu sual qaldı eləyir. Nəyəsə, dinə. Bizdə bir əhli işləyir. Hər namaz vaxtı əzan verir. Onunla onun zördəsə onun arxasında namaz qılır. Mən isə başqa otaqda qılıram. Mənə deyirlər ki, düz etmirsən, cəmaatla qılmasın. Bəli, bəli. O qadındır. Hə, əgər qadınsa, o da naməhrəm kişidirsə, fitnə yaranmaq qorxusu varsa, bəli, elə tək otaqda çəkilib qılması daha yaxşı. Ümumiyyətlə, qadınların nə qədər təkiləşib qılırlarsa namazı, bir o qədər olarsa fəziləti çoxdur. Kişilərin əksi olaraq, kişilər nə qədər cəmaata qatılırsa, bir o qədər yaxşı. Bəli, həmin qadın əgər orada naməhrəm varsa falan, və nə qədər çəkilib gizlində, öz hüzrəsində qılsa, bir o qədər də onun savabı çoxdur. Maykada namaz qılmaq olarmı? Qılmaq olmazsa səbəbi nədir? İnşallah mən dərsi yekunlaşdıracağım. Siz baxın, daha belə önəmli sual varsa, onu, baxın, onu cavablandıraq. Çünki hər suala artıq vaxt dairsək, olsa vaxt çatmayacaq. Maykada namaz qılmaq olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizlərdən biri namaz qılarkən, qoy çiyinin üzərində nə isə atsın. Bəzi hədislərə görə ki, çiyinlərinin üzərində nə isə atsın. Baxın, baxın, namazda bu məsafə övrətdir. Mütləq örtülməlidir. Mayka kifayət deyil. Bir nəfər sual verir ki, gündə bir dəfə ayağımı yuyuram, qalan vaxtı isə məhz çəkirəm. Bu nə qədər düzgündür? Elə o qədər düzgündür. Peyğəmbər sallallahu əleyhi və səlləm bir dəfə dəstəmaz alarkən, sahabələr istəyir ki, onun corabın xofunu çıxartsınlar ki, ayağını yusun. Deyir, buraxın, onu mən təmiz ayağa geyinmişəm. Və əmr olunur ki, səfərdə 3 gün, daha doğrusu rüsxət verilib ki, səfərdə 3 gün və evindəsənsə, yaşadığın bölgədəsənsə, bir sutka corabın və yaxud da xofun və yaxud da sarığın üzərinə məhz çəkə bilərsən. Deyə buna aydınlıq gətirilir. Yəni ki, ola bilsin, bu yalın ayağın üstündən çəkilməzsə, o da var. Ha, yox, söhbət məhz yalın ayağa çəkilməlidir. Yalın ayaq mütləq yuyulmalıdır. Ancaq corab üstündə. Bəli. Soruşurlar ki, işa namazın saat neçəyə qədər qılmaq olar? İşa namazı gecənin yarısında vaxtı bitir. Yəni təxminən saat 12-1 arası vaxtı bitir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, işanın vaxtı gecə yarısına qədərdir. Gecə də hesablanır məğribdən sübhə qədər. İki yerə böləndə təxminən 12-1 arasına düşür. Bayram namazını evdə qılmaq olarmı? Bəli, bayram namazını evdə qılmaq olar, lakin meçid və ya da musallə varsa, orada qılınsa, orada qılmaq vacibdir. Həm kişilərə, həm də qadınlara. Soruşurlar ki, Allaha necə dua edə bilərəm ki, Allah duamı tez qəbul etsin. Birinci, duanın tez qəbul olunması, bu tam xeyri əldə etmək deyildir. Ola bilsin ki, o duada, etdiyin duada ümumiyyətlə sənə xeyir yoxdur. Sən sadəcə oradan xeyir gözləyirsən. Allah da bilir hər şeyi. Görürsən, onu sənə gecikdirir və yaxud da ümumiyyətlə vermir, ondan daha xeyirli bir şey sənə verir. Amma yox, istəyirsən ki, elədiyin şeylər xeyir varsa, o sənə tez gəlsin, qismət olsun, Allah da onu sənə müyəssər etsin. O zaman nədir? Haramlardan uzaq olmaq lazım. Ən əsas duaların qəbul olmasını gecikdirən şey haramlardır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bir nəfər səhrada, saçı başı dağınıq halda, toz torpaq içində əllərini açıb dua edir. Lakin yediyi haram, geydiyi haram, içdiyi haram, haramla bəslənib, onun duasına necə icabət olunsun? Aydındır? Ondan sonra duanı vaxtında eləmək, ədəblərinə riayət eləmək, gözəl bir şəkildə istəmək, Allahın şəninə təriflər demək, Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat gətirmək, duanın əvvəlində, ortasında, sonunda və s. Bunlar hamısı duaların qəbul olmasına bir vəsilədir. Bir nəfər sual verib, həqiqi Ramazanda kəsib iftar kimi vermək olarmı? Bəli, həqiqi iftar kimi də vermək olar, paylamaq da olar, elə belə qonaqlıq da vermək olar.
Lakin bu günlərdə eləsəniz daha əfsəldir, digər əməllər kimi əl vaxtında etməmişsiniz isə. Doğrusu ki, dində mərsiyə deyilən şey varmı? Xeyr. Mərsiyə dinə gətirən xurafatlardan, mühümatçılıqdan bir şeydir və insanları Qurandan alıqoyan bir şeydir. Ona görə mərsiyə deyənlərə baxın, heç Quran üzündən oxuya bilmirlər. Hətta onların barmaqla işarə edilən bəzi şəxsiyyətləri var ki, onlar belə neynirlər? Quran oxuyanda görəcək ki, düz əməli başlayıb da kiçik sürələr belə oxuyub başa çıxa bilmirlər. Az ki, bu yaxınlarda o bəzilərin şahidi də oldu. Niyə görə? Çünki başları mərsiyə qaçışdırıblar, rozalara qaçışdırıblar. Əslində, o şəkildə mərsiyə, roza demək Allaha qarşı üsyankarlıqdır. Allahın qədərinə qarşı üsyankarlıqdır. Dində ümumiyyətlə məyus olmaq yoxdur. Allah təala Quran-ı kərimdə baxın, neçə-neçə yerlərdə deyir ki, şeytan sizi məyus olmağa çağırır. Qorxmayın, kədərlənməyin. Neçə-neçə yerlərdə. Amma isə, görürsən, şeytan insanı məyus olmağa çağırır. Bu da şeytan hilələrindəndir ki, insana qəm gətirən şeylərlə insanı məşğul etsin. Vallahi ki, müsəlman bu şəkildə olmaz. Müsəlman başın gözün yarmalı deyil, müsəlman ağlayıb hönkürməli deyil, 1400 il yas saxlamalı deyil. Müsəlman o qədər uğurları var, o qədər xeyirli hadisələr var, ibrətamiz işlər var, onları yad eləmək lazımdır. Tarixdə baş verən xoşa gəlməz hadisələrdən isə ibrət almaq lazımdır. İbrət almaq lazımdır. Daha 1400 il ağlamaq, baş yarmaq, saç yolmaq, rozalar demək, məsiyyələr demək bu dinimizdə olmayan bir şeydir. Vallahi ki, bu sonradan dinimizə əlavə olunub. Sonradan dinimizə əlavə olunub. Bir dənə Həmzə öləndə icazə verilib. O da niyə görə? Peyğəmbər sallallahu əleyhi və səlləm görür ki, bütün şəhidlər üçün ağlayırlar Həmzədən başqa. O vaxt sadəcə icazə verir ki, qadınlar Həmzə üçün ağlasın. Vəssalam. Onunla da bu söhbət yığışılır və əksinə ağı demək, ağlamaq səbrin əksidir. İnsanın səbir etməsi onun sakit durmasıdır. Allah həmd etməsidir və Allahın qədəri ilə razı olmasıdır və Uca Allahdan istəyirəm ki, bizləri eşidib faydalanan və dinləyib ən doğrusuna tabi olan qullarından etsin. Allahdan istəyirəm ki, bizləri haqqı haqqı olaraq göstərib haqqa tabi etsin və batili batil olaraq göstərib batildən uzaq tutsun və ən doğrusunu Allah bilir və əxru dəvanə ənilhamdülilləhi rabbil aləmin və salatu və səlamu alə nəbiyyilə Muhammedin və alə əlihi və sahbihi əcməyin.